Var ne der, ne vereceğim diye. Yok, yok sonra ne vereceksin? Onu tutmak lazım. Ne verirsen ne bacına sonra? Ha? Alan der, yezni öptürmez yok. Evlendin sen, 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 evlendin sen. Ana dedi gözümün qarasısan, sen atanın bir tane balasısan. Ana dedi gözümün qarasısan, sen atanın Baxtlı var olsun. Allah qoy görməsin yoxdur. Biləziyimdir. Qoy sepim. Bax, bu da biləziyimdir. Yox, nisən Gəlibdir toyuna dostum sirdaşın, Mirzə ilə gəlsin məclisə aşın, oynasın sənlə sağ diş sol dışın. Evləndin sən, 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 evləndin sən. Uzun ömür, can sağlığı, xoşbəxtlik, Allah yar yanından eləsin. 2 dənə oğul, üstündən. Amin. Oğul uşaqlı olsun, baxtlı varlı olsun, 2 qız, 2 oğul olsun. Xoşbəxt olun, qoşa qalın, oğul uşaqlı olun, uzun ömür, can sağlığı arzulayıram sizə. Amin, amin. Bir-birinizin sözünə baxanlar olun. Saçlarıma rüzgar değdi, elin gibi, elin gibi. Saçlarıma rüzgar değdi, elin gibi, elin gibi. Ben o rüzgarı tanırım, gül kokulu tenin gibi. Ben o rüzgarı tanırım, gül kokulu tenin gibi. Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Gördüm baktım dünya yalan, senin gibi, senin gibi. Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Döndüm baktım dünya yalan, senin gibi, senin gibi. Gidip dönülmezmiş, bu iz tarif edilmezmiş. Bu yol gidip dönülmezmiş, bu iz tarif edilmezmiş. Var mı yok mu bilinmezmiş, benim gibi, benim gibi. Var mı yok mu bilinmezmiş, benim gibi, benim gibi. Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. olur savrulurum. Uçuşur küllerim, saçına tac olurum. Ne olursun dokunma, öyle kalayım. Yüreğime sorsalar seni yanar kavrulurum. Şu bedenim kar ateş rüzgar olur savrulurum. Uçuşur küllerim, saçına tac olurum. Ne olursun dokunma, sen de kalayım. Gözlerine kapıldım sevdiceğim. Görür görmez aşık oldum diyebilirim. O kadar özledim, bilemezsin. Senden sözümden hiç vazgeçmedim. Gözlerine kapıldım sevdiceğim. Görür görmez aşık oldum diyebilirim. O kadar özledim, bilemezsin. Senden sözümden hiç vazgeçmedim. Yüreğime sorsalar seni yanar kavrulurum. Şu bedenim kar ateş rüzgar olur savrulurum. Uçuşur küllerim, saçına tac olurum. Ne olursun dokunma, öyle kalayım. Yüreğime sorsalar seni yanar kavrulurum. Şu bedenim kar ateş rüzgar olur savrulurum. Buyursunlar qudalarımız bir gözəl, qudaların şərəfinə rəqs gəlsin və hamılıqla qudalarımızı qarşılayaq xahiş eləyirəm. Hoş gəlmisən ay qudam, ay qudam, ay qudam, gəlişin oldu bayram, ay qudam, ay qudam. Hoş gəlmisən ay qudam, ay qudam, ay qudam, gəlişin oldu bayram, ay qudam, ay qudam. Qudamızdan deyil, can istəsin. Qarşılayaq qudalarımızı. Sənin bizini bəzəysən, bəzəysən ay qudam. Bir budağın özəysən, özəysən ay qudam. Sənin bizini bəzəysən, bəzəysən ay qudam. Bir budağın özəysən, özəysən ay. Özəysən ay qudam, sənin bizini bəzəysən, bəzəysən ay qudam, bir budağın özəysən, özəysən ay qudam. Sənin bizim bəzəysən, səslə məni, harda olsam gələrəm ay fərman. Təki sən səslə məni, harda olsam gələrəm. Təki ey, Osmani minya, harda olsam gələrəm. Təki sən üzür məni, sən xanım, təkcə mənim olaydın, təkcə mənim olaydın. Sevgilim, bax beləcə qalaydım, bax beləcə qalaydım. Üzür məni tənxalıq, təkcə mənim olaydın, təkcə mənim olaydın. Bir deniz olaydın, mən sahildə qayardım. Kükrənəydin, çırpınaydın, sinəmə toxunaydın. Sən bir dəniz olaydın, mən sahildə qayardım. Kükrənəydin, çırpınaydın, sinəmə toxunaydın. Nə olaydı sevgilim, bax beləcə qalaydım, bax beləcə qalaydım. Üzür məni tənxalıq, təkcə mənim olaydın, təkcə mənim olaydın. Nə olaydı sevgilim, bax beləcə qalaydım, bax beləcə qalaydım. Üzür məni tənxalıq, təkcə mənim olaydın, təkcə mənim olaydın. Üzür məni tənxalıq, təkcə mənim olaydın. Necə vaxtı görüşmürük, Ayrı düşüb yollarımı. Bəlkə biz başa düşmürük, görüşür xəyallarımı. Neçə vaxtı görüşmürük, ayrı düşüb yollarımı. Bəlkə biz başa düşmürük, görüşür xəyallarımı. Nəyi ki deyə bilməsək, ruhumuz danışar birə. Bir-birini görə bilməsək, yuxumuz qarışar birə. Min arzu bildim, bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir üzünü görüm gedim. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Alacağım bu günləri, heç olmaz üzün görüm. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Bir gün əgər mən olmasam, elinə kim sığal çəkər? Qorxuram ayrılanlar, hamı bizi məsəl çəkər. Bir gün əgər mən olmasam, elinə kim sığal çəkər? Qorxuram ayrılanlar, hamı bizi məsəl çəkər. Bilməsəm, ruhumuz danışar biləm. Qarıxır heç olmasa, bir üzün görüm gedəyim. Min arzu bil, bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Qarıxıram heç olmasa, bir üzünü görüm gedim. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Alacağım bu canı, onu sənə verim gedim. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir üzünü görüm gedim. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm gedim. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir üzünü görüm gedim. Alacağım bu canı sən, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən də rahat ölüm. Qızıl gülü dərəydim, dərib yerə sərəydim. Sənə çölə hörəydim, gecə gündüz həmdəmi. Qızıl gülü dərəydim, dərib yerə sərəydim. Sənə çölə hörəydim, gecə gündüz həmdəmi. Qızıl gülü dərəydim, dərəydim, dərəydim. Sənə çölə hörəydim. Həmdəmi yuxulardan gələydim, gecə gündüz həmdəmi qudalarımız gəliblər, xoş gəliblər. Boynuma sal geceler, boynuma sal geceler, benim hemdemimsiz geceler, ah geceler, geceler, ah geceler. Ürəyimdən səxərin yar, neçə şirin sözü var. İntizar yar ağlarım, gecə uzun olur. Geceler, geceler, gece uzun olur. Boşta içip xəyalım, hardan hara geceler, mənə sən aparıram yatanlara geceler, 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 yatanlara geceler. Boşta içip xəyalım, hardan hara geceler, mənə sən aparıram yatanlara geceler, geceler, yatanlara geceler. Qudalarımız xoş gəlib, səfa gətiriblər. Buyursunlar qudalarımız bir gözəl. Gürültü alqışla bəyimizi gəlimizi qarşılayın. Fidan, Allah sizləri xoşbəxt eyləsin. Allah yar yanına eyləsin. Buyurun. Sərxan. Bəli. İndi isə bəyimiz gəlimiz yerinə oturmamış bir dənə ilk rəqslərini eləsinlər. Ondan sonra yerlərini alarıq. Gözəl alqışımızla şirinliyimizi də qarşılayaq. Bugün ürəyimə söz verdim, bir daha sənə dönməyəcəm. Yanacam eşqin oduna, dözəcəm, amma ölməyəcəm. Bugün ürəyimə söz verdim, bir daha sənə dönməyəcəm. Valideynlər, valideynlər yaxına gəlsin. Yanacam eşqin oduna, dözəcəm, amma ölməyəcəm. Bala, sən sevməyi bacarmadın, ürəyimi qoparmadın, mənə mən oldu qalan. Sevgi biraz ürək istər ay bala, varsa ürək sevgi olun. Şirin olun bu tort kimi. Ata-ananızın üzünü həmişə ağardın. Bir alqış gəlsin. Nəsə deyəsən, hamı çox yeyib. Gürültülü! İndi isə buyurun valideynləriniz. Valideynlərinizi qonaqlayın. Sevgi biraz ürək istər ay bala. Varsa ürək sevgi göstər ay bala. Sən sevməyi bacarmadın, ürəyimi qoparmadın, mənə mən oldum qalan. Sevgi biraz ürək istər ay bala. Varsa sevgi biraz göstər ay bala. Sən sevməyi bacarmadın, ürəyimi qoparmadın. Güzel alkışınızla şirinliğimizi de karşılayaq. Bugün yüreğime söz verdim, bir daha sana dönmeyeceğim. Yanacağım eşkin oduna dözeceğim ama ölmeyeceğim. Bugün yüreğime söz verdim, bir daha sana dönmeyeceğim. Valideynlər, valideynlər yaxına gəlsin. Yanacağım eşkin oduna dözeceğim ama ölmeyeceğim. Bala, sen sevmeyi bacarmadın, yüreğimi koparmadın, mənə mən oldun qalan. Sevgi biraz ürək istər ay bala. Varsa ürək sevgi göstər ay bala. Sen sevmeyi bacarmadın, yüreğimi koparmadın, mənə mən oldun qalan. Allah cavanlarımızı xoşbəxt eləsin, həmişə mehriban olun, şirin olun bu tort kimi. Ata-ananızın üzünü həmişə ağardın. Bir alqış gəlsin. Nəsə deyəsən, hamı çox yeyib. Gürültülü! İndi isə buyurun valideynləriniz. Valideynlərinizi qonaqlayın. Sevgi biraz ürək istər ay bala. Varsa ürək sevgi göstər ay bala. Sən sevməyi bacarmadın, ürəyimi qoparmadın, mənə mən oldum qalan. Sevgi biraz ürək istər ay bala. Varsa sevgi biraz göstər ay bala. Sən sevməyi bacarmadın, ürəyimi qoparmadın, mənə mən oldum qalan. İndi gəlsin bir gözəl rəqs qohum qardaşlar. Allah sizləri şirin eyləsin. İndi isə tortumuzu götürək. Tort öbürəyim, пожалуйста. Hər vaxtınız xeyir olsun dəyərli qardaşlar, bacılar. Bu gözəl toy gününə gələn qədəmləriniz mübarək. Həmişə belə gözəl günlərdə, şad günlərdə görüm. Bugünkü günün səbəbkarı olan Sərxan və Fidan bəy gəlinimizin toy ünvanına gələn qədəmlərimiz yenə də mübarək olsun. Bu günləri çox gözəl, möhtəşəm gecəmiz olacaq, toyumuz olacaq. Allah cəmi subay balalarımızın hər birinə qismət nəsib eyləsin bu gündən. Və artıq məclisimizi açıq elan elədik. Bugünkü günün gülü, nuru, səbəbi olan bəy gəlinimizdən xahiş edirəm, ayağa dursunlar. Onların gül camalını qoy elimiz görsün. Sərxan və Fidan, hər ikinizdən xahiş edirəm, ayağa durasınız. Qoy sizin mübarək yüzünüzü, gül camalınızı elimiz görsün ki, bugün də daha da bir Azərbaycanlı ailəsinin təməli qoyuldu. Bu yollarda sizlərə uğurlar arzulayıram. Can sağlığı arzulayıram. Sevib sevilməyi, sevgi dolu bir ömür arzulayıram. Ağlınızda ancaq, başınızda ancaq bir-birinizə sevgi, məhəbbət olsun. Allah Taala'nın sevimlisi olasınız, elimizin sevimlisi olasınız, xalqımızın sevimlisi olasınız. Allah var eləsin sizləri. Xudaya Vandaləviyyəsindən gələn, kəramətindən doğan övlad payını Allah Taala sizlər üçün bəxş eləsin. Ya Rəbbim sizin bu sevginizi qorusun. Ömrün boyu səni xoşbəxt olasan. Bütün arzularına çatasan, ha bəy. Dostları sevincinə şərik eyləyib, kədər başından atasan, ha bəy. Xatadan, baladan uzaq olasan, vüqarda, qürurda bir dağ olasan, min tağ olasan, min tağ olasan, bütün arzularına çatasan, ha bəy. Bir şirin xəbəri bilib deyələr, sevinci, fərəhi bölüb deyələr, gələn il bu vədə gəlib deyələr, gözün aydın olsun ata sana bəy, bütün arzularına çatasana bəy. Və bütün məclis əhlindən xahiş edirəm, bəy gəlinimizin şərəfinə bir gözəl alqışlar xahiş edirəm sizlərdən. Əl çalan əlləriniz var olsun, Allah sizlərdən razı olsun. Var olsunlar, var olsun, Allah xoşbəxt eləsin hamısını. Buyurun, əyləşin. Biz də təbrik edirik. Bəli. Allah xoşbəxt eləsin gözəl bəyimizi, gözəl qızımızı, xoşa qarsınlar, oğlu qızlı olsunlar və hamı mehriban olsun, hamı xoş gəlib, hamılıqla bir yerdə bütün xalqımızı, gözəl insanları təbrik edirəm. Bir də qəşəng mahnı Oqtay müəllim adından göndərirəm bəyimizə, gəlinimizə hədiyyə. Var olun, payın çox olsun. Duyğularım dilə gəlib yenə, ey insanlar qulaq asın mənə. Duyğularım dilə gəlib yenə, ey insanlar qulaq asın mənə. Bir könüldən bir can olar, daha da aynı mehriban olar. Ey bir könüldən bir can olar, daha da bundan da gözəl mehriban olar. Mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar, mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar. Bir alqışlar gəlsin bəyimizə, gəlimizə. Hamımız öpüb bağrımıza basırıq, yaşasın xalqımız, elimiz, babamız, cavanlar. Var olun! Səmiz eşqi məhəbbəti tutar, deyək ki nə qəm qüssədən uzaq. Səmiz eşqi məhəbbəti tutar, deyək ki nə qəm qüssədən uzaq. Eyni könüldən bir can olar, daha da mehriban olar. Bir könüldən ayrasın bir can olar, daha da mehriban olar. Mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar, mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar. Var olsun Rasim qardaşım, Allah şaha versin, kömək olsun. Bir alqışlar gəlsin Rasimin şərəfinə. Halal olsun. Haya görmürəm. eşqi məhəbbəti tutar, deyək günə qəm qüssədən uzaq. Təmiz eşqi məhəbbəti tutar, deyək günə qəm qüssədən uzaq. Bir könüldən bir can olar, daha da mehriban olar. Bir könüldən bir can olar, ay Tofiq, daha da mehriban olar. Mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar. Mehriban qayğıkeş bir insan olar, mehriban olar, mehriban olar. Mehriban olar, mehriban olar, mehriban olar. Var olun, əlləriniz var olsun. Allah razı olsun hər birinizdən. Çox sağ olun. Yaşasın bizim xalqımız, elimiz, obamız. Bundan gözəl heç nə ola bilməz. Həmişə toy olsun, bayram olsun. Eşq olsun. Siz də çox sağ olun, Oqtay müəllim. Sağ ol, var olasın qardaşım. Səsin həmişə uca olsun. Əzəl gündən var dövlətə, nə siz uydunuz, nə mən uydum. Ömür qoyduq bu dünyada, nə siz oydunuz, nə mən buydum. Tale bizi həmdəm seçdi, sizsiz mana dünya heçdi. Ömür necə gəlib keçdi. Ay Tofiq, nə sən duydun, nə mən duydum. Hani o gözəllik yaraşıq, gözümüzdə sönür işıq. Deyəsən daha qocalırıq. Nə siz oydunuz, nə mən buydum. Bu deyilən sözlər nənə babaların şərəfinədir. Hər birimizə Allah Teala nəvə görməyə qisməti nəsib eyləsin. Nəvə toyunu görməyə qisməti nəsib eyləsin. Gəlib o yaş dərəcəsinə çatmağa qisməti nəsib eyləsin. Ya Rəbbim, heç kəsi vədəsiz öz dünyasından ayırmasın. O ömür yollarında ucala ucala qocalasınız, qocala qocala ucalasınız. Bütün nənə babalara eşq olsun. Dünyasını dəyişən nənə babalara Allah rəhmət eləsin. Yerləri cənnət olsun. Bugün də Sərkər babasına Allah rəhmət eləsin. Yerdə qalan nənə babalara Allah can sağlığı versin. Zahid babası, Xəzeyin babası, Məhəmməd, Oruc, Hümbət. Yəni bu insanlar kənddədirlər. Salam dualarını göndərirlər. Var olsunlar. Bizdən də onlara böyük salamlar. Gülsənəm nənəsi, Gülbəniz nənəsi, Səhər, Şəyəstə, Mina, bu nənələr də kənddədirlər. Məhəmməd babası bir də Məhəmməd babası Səhər nənəsi zəng yaşlı təbriklərini göndərdi, elimizi salamladı, bəy gəlinimizə xoşbəxtlik arzuladı, var olsun. Və bu gözəl babaları, nənələri burada əvəz eləyən bizim insanlarımız əyləşibdi. Var olsun Fərman babası, Ramiz, Süleyman, Kamil, Əjdər, Nuru, Cümşüd, Ağamir babası var olsun. Nənələrdən Gülcahan nənəsi, Gülbəniz, Gülnaz, Zehran, Səməngül, Zərifə, Bəsli nənəsi kənddən gəlib, xoş gəlib, safa gətiribdi. Bu gözəl torpağa, Qazaxıstan vətəninə, elinə həmişə toy düyünə gəlmiş olsun. Gələn qədəmləri mübarək olsun. Şahnaz nənəsi Tara şəhərindən gəlib, xoş gəlib, safa gətiribdi. Və adlarını çəkə bilmədiyim, özünü nənə, baba duyan hər bir ağsaqqalımızı dəvət edirəm. Alı babası da kənddədir, salamlarını göndərir. Və onun xanımı buradadır, buyursun, yaxına gəlsin. Bütün adlarını çəkdiyim və çəkə bilmədiyim nənə babalardan xahiş edirəm, buyurasınız, yaxına gələsiniz. Bu gözəl gündə ürək sözlərinizi deyib bir gözəl rəqs eləmək də Allah Teala sizin payınıza sağlar. Buyursunlar, nənə babalar. Mən burada çox nənə-babaların adını çəkdim. Xahiş edirəm, yavaş-yavaş. Yəni, sizi həmişə gözləməyə biz borcluyuq. Ona söhbət ola bilməz. Buyurun, gəlin. Aleyküm. Mən adlarını çəkdiyim nənələrdən heç kimi görmürəm. Çox xahiş edirəm, nənələr də buyursunlar. Gülcahan nənəsi, Gülbəniz, Gülnaz, Sehran, Səməngül, Zərifə, kənddən gələn Bəsli nənəsi buyursun, yaxına gəlsin. Şahnaz nənəsi Taraş şəhərindən gəlib, xoş gəlib, sabah gətiribdir. Buyurun. Çox hörmətli, dəyərli nənə-babalar, sizləri həmişə belə gözəl gündə görüm. Gözləriniz aydın olsun. Allah Teala bu toyun nəticəsi olan nəvə ilə sizləri sevindirmiş olsun. Həmişə evinizdən aləmə şadlıq xəbəri gəlmiş olsun. Buyurun, sizlərdən başlayaq. Kimdir? Sizsiniz. Hörmətli qohumlar, hamınız xoş gəlibsiniz. Bu günləri hər iki tərəfin nənə-babaları burada gəlib olmadıqlarına görə biz onları əvəz eləyirik. Bu gözəl bəylərimizin toyu mübarək olsun. Allah xoşbəxt eləsin. Həyatda nə arzular, arzularına çatmış olsunlar. Toyumuz mübarək olsun. Hər iki bəy Allah canını sağ versin, bir-birinə işlənlərdən olsun, oğullu qızlı olsunlar. Allah razı olsun. Allah xoşbəxt eləsinlər, Allah quşa qarışsınlar, oğlu uşaqlı eləsinlər. Canları sağ olsun. Mən sizin vasitənizlə çatdırdım nənə-babaların təbrikini. Bir gən özüm demək istəyirəm. Məhəmməd babası, Səhər nənəsi, Gülbəniz nənəsi zəng açdı, öz təbriklərini, göz aydınlıqlarını çatdırdı. Sağ olun. Xoşbəxt olsunlar, mübarək olsun, bir-birini başa düşəndən olsun. Xoşbəxt olsunlar. Mən buradan hər iki daima gözün aydın olsun deyirəm. Oğlan öydə daimdir, qız öydə yenə daimdir. Mən hər iki daima buradan salamlarımı göndərirəm, gözün aydın olsun deyirəm. Allah bu gəncləri xoşbəxt eləsin. Buradan Rafiq, gözün aydın olsun, mübarək olsun. Gətirdin gəlin həyat da şərli olsun, sayalı olsun. Ailənize xoşbəxtlik, min bərəkət, ruz bərəkət gətirsin. Yenə də Mehman dayıoğluya da gözü aydın olsun deyirəm. Allah qızının baxtı yığvallı eləsin. Xoşbəxt olsunlar. Sağ olun. Allah hər iki tərəfə xeyir versin. Xoşbəxt olsunlar, oğlu uşaqlı olsunlar, qoşa qarsınlar. Allah xoşbəxt eləsin. Bəxtli qızlardan, bəxtli oğlanlardan olsun. Dayılarımın ikisinə də kənddən buradan səslənirəm. Gözləri aydın olsun. Nəvələrinin nəticələrini görmüş olsun. Allah uğurlu eləsin bunların bu toylarını. Sağ olsunlar. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, qoşa qarışsınlar. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, oğlu qızlı olsunlar. Qaynəsini, qaynatasını sevindirəndən olsunlar. Xoşbəxt olsunlar, qoşa qarışsınlar. Çox sağ olun nənə babalar, sizin alqışlarınızı Allah eşitsin. Bu gözəl rəqs sizin şərəfinizədir. Buyurun, meydan sizinkidir. Eşq olsun nənə babalara. Var olasınız. Allah var olsunlar, var olsunlar. Var olasın rəqsə belə, hamı. məni yandırıb yaxan. Ay oğrun oğru baxan, məni yandırıb yaxan. Sən ki bəxtimə çıxan, kimsən ay ömrüm günüm. Sən ki bəxtimə çıxan, kimsən ay ömrüm günüm. Gördüm vuruldum sənə, gözəl yarım gül sənə. Gördüm vuruldum sənə, gözəl yarım gül sənə. Bu qədər dolmasan mənə, kimsən ay ömrüm günüm. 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 Nailə xanım da buradadır. Bu gözəl günümüz doğrudan da çox gözəl, möhtəşəm bir toyumuz olacaq. Heç yana, heç yerə tələsməyək. Və var olsun nənə babaları, Allah Teala qorusun bütün nənə babaları. Bu gözəl gündə əlbəttə ata-anaların sevinci qədər heç kimin sevinci ola bilməz. Hər bir ata-anaya Allah Teala övlad toyunu görməyi, nəvə görməyi qisməti nəsib eyləsin. Var olsun bu gözəl gündə Rafiq qardaşımız xanımı Nuranə ilə birlikdə və mehman qardaşımız xanımı Şəlalə ilə birlikdə adət ənənələrimizə görə mehman qardaşımız üzürlü səbəbə görə iştirak eləmir. Onu əvəz edən burada insanlar var, yaxınlaşacaq, sözünü deyəcək. Bütün ata-analara övlad toyunu görməyi arzulayıram. Allah Teala bütün anaları, ataları qorusun. Allah Teala heç bir ata-anayı övlad üstündə zəlalət imtihanına çəkməsin. Cümlə aləmdə nə ki ata-ana sözünü işlənir, Allah Teala hər birinin ülvanına xoşbəxtlik salmış olsun. Allah qorusun ataları, Allah qorusun anaları. Bir xahiş edelim bir seyirgah üstündə. Ay ata ömründən oğul olanlar, atanı başların tacı bilin siz. Ay oğul doğulub oğul olanlar, balı da atasız acı bilin siz. Ata varlığını duymayan kəsin nə şanı, şöhrəti, nə tacı olar. Pulunu atıya qıymayan kəsin özü də bir gün çörəyin möhtacı olar. Xeyir duanızı atadan alın. Sözləri halallıq zəmanətidir. Hər yerdə, hər zaman ataların qeydinə qalın. Atalar Allahın əmanətidir. Atalar Allahın əmanətidir. Bütün ata-anaları Allah qorusun. Bütün ata-anaları Allah var eyləsin. Bu gözəl gündə gözləri aydın olsun Rafiq qardaşımızın və xanımı Nuranənin, mehman qardaşımız xanımı Şəlalənin. Hardadır? Adlarını çəkdiyim valideynlərdən xahiş edirəm, buyurun yaxına gəlin. Gəl Rafiq, gəl gözəl qardaş, gəl yaxına gəl. Dəyərli sürf əzivləri, ayın 16-sında mən qeyd elədim o xoş günü ki, bu tərəfə keç, sol tərəfimə keç, ürəyimə yaxın. Ayın 16-sında mən o sözü qeyd elədim ki, Rafiq qardaşımızın ad günü idi. Gör nə gözəl günə düşdü ad günü. Amma bu gün də onun bu toydan əlavə bir gözəl şad günü var. Bu gün onların nişan taxılan günüdür, elə deyil mi? Yəni toy olan günü. Gör neçə illər keçdi, Allahın qüdrətinə bax ki, imenini gətirib həmən sənin toy gününü övladının toy gününə saldı. Bu da Allahın sənə göndərdiyi böyük paydır. Həmişə Allah tərəfindən şad paylar olsun sənin üçün qardaşım. Bir daha gözünüz aydın olsun. Xalqımız tərəfindən, muzikant qardaşlarımın tərəfindən, elm tərəfindən sizlərə göz aydınlığı verirəm. Allah Teala bu bəylərimizi də, sizləri də ancaq şadlıqla, körpə qığıltısından nətər deyim, hədiyyə göndərsin siz üçün, ya Rabbim, ya Rasulallah. Gözünüz bir daha aydın olsun. Buyurun. Sağ ol Oqtay müəllim. Çox sağ ol. Minnətdarım. Gələn qonaqları da ayaqları var olsun. Allah bütün gələn qonaqlarımızda Allah can sağlığı versin. Mən o gözəl balalarımı ki, xoşbəxt eləsin. Bir-birinin sözünə baxandan olsun. Mübarək olsun, Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar, arzularına, diləklərinə çatsınlar. Çox sağ olun valideynlər. Allah sizdən razı olsun. Allah sizləri nəvə ilə sevindirsin. Və bu gözəl rəqs valideynlərin şərəfinə gəlir. Hamılıqdan xahiş edirəm valideynləri dəstəkləyək. Buyurun, meydan sizinkidir. Sizin şad gününüzdə Allah şad gününüzü eləsin həmişə. Bir gözəl rəqs gəlsin valideynlərin şərəfinə. Buyurun. Deyim düzüm qaynana, boldu sözüm qaynana. Deyim düzüm qaynana, boldu sözüm qaynana. Dur oynayaq səninlə, toyda ikimiz qaynana. Dur oynayaq səninlə, toyda ikimiz qaynana. Kaş ki deyən hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Kaş deyən hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Mahnı əzin qaynana, qaldır əlin qaynana. Mahnı əzin qaynana, qaldır əlin qaynana. Dur oynayaq səninlə, toyda ikimiz qaynana. Dur oynayaq səninlə, toyda ikimiz qaynana. Kaş ki deyək hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Kaş deyək hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Oyna oyna qaynana, sevin günay qaynana. Mən də bu yaş yaşımda oğlun oldum qaynana. Oyna oyna qaynana, sevin günay qaynana. Mən də bu yaş yaşımda oğlun oldum qaynana. Qaynana mələk kimi, baldızın çiçək kimi. Oğlunu soruşsalar çəkil bir bibək kimi. Qaynana mələk kimi, baldızın çiçək kimi. Oğlunu soruşsalar çəkil bir çiçək kimi. Oyna oyna qaynana, sevin günay qaynana. Mən də bu gənc yaşında oğlun oldum qaynana. Oyna oyna qaynana, sevin günay qaynana. Mən də bu gənc yaşında oğlun oldum qaynana. Ay maşallah. Var olsun Rafi qardaşım. Allah xoşbəxt eləsin. xeyir dua qız dayanana. Gözünüz aydın, avuşur iki gəncimin. Gözünüz aydın, gözünüz aydın, gözünüz aydın olsun ata ayana. Siz verin xeyir dua qızla olana. Gözünüz aydın olsun ata ayana. Siz verin xeyir dua qızla olana. Əl çalı, əl çalı, əl çalı bəy oynasın, yetişsin murada, arzu kömü qalmasın. Əl çalın, əl çalın, əl çalı bəy oynasın, yetişsin murada, arzu kamil qalmaz. Yar varsız salası, özü qartal balası. Yar varsız salası, özü qartal balası. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Əl çalın, əl çalın, əl çalı bəy oynasın, yetişsin murada, arzu kamil qalmaz. Əl çalın, əl çalın, əl çalı bəy oynasın, yetişsin murada, arzu kamil qalmasın. Var olsun valideynləri və dəyərli sürfə üzvləri, bu gözəl məclisimizə bizim bəyəklərə adını qeyd eləmişdim. Üzürlü səbəbə görə biraz bir balaca gecikən fason oldu, fikir yoxdur. Süleyman qardaşımız buyurub, xoş gəlib, safa gətiribdir. Ağsaqqalımız Azərbaycan cəmiyyətinin, Atayurt cəmiyyətinin sədri Süleyman qardaşımız, xahiş edirəm buyursun, yaxına gəlsin. Bu gözəl gündə elimizi salamlamaq və bəyimizə öz tövsiyəsini verəcəyik. Buyurun Süleyman müəllim. Sizləri xoş gördük. Süleyman müəllim, həmişə belə gözəl günlərdə görüşək. Allah Teala'dan arzu eləyirəm, qurduğunuz o işdə sizlərə uğurlar arzulayıram. Allahdan arzu eləyirəm ki, həmişə sədaqınız ucalıqlardan gəlsin qardaş. Buyurun. Sağ ol qardaş. Çox sağ olun söz verdiğinize göre. Bu Allah bizim eli var eləsin. Doğrudan da gör ne güzeldi, ne qəşəngdi. Bunun bəy tərəfi də bizimdi, qız tərəfi də bizimdi, hər ikisi bizimdi. Hər iki ailə təbrik edirəm, xoşbəxt olsunlar. Bir yerdə qocalmış olsunlar, bir-birini başa düşmüş olsunlar, xoşbəxt olsunlar. Bəylə gəlin hər ikisinin ata-anasını təbrik edirəm. Baba nənələrini təbrik edirəm, hamısı sağdır, bilməm, hamısı sağdır. Baba nənələrini təbrik edirəm, Allah onlara can sağlığı, uzun ömrü olsun. Bəlkə də buradan bizi baxırlar, görürlər ki, doğrudan da nəvə toydu. Sevinirlər, qəlblər, bəli, gözəldir. Allah bizim eli var eləsin, Qabal elini var eləsin, sağ olun. Doğrudan da çox gözəl bizim Qabalımız, sağ olsun. Hər tərəfi gözəldir. Xeyirdə də, şərdə də, həmişə bir yerdədir. Təbrik edirəm qardaş, gözümüz aydın olsun. Allah bu gözəl günü bütün subaylarımıza Allah qismət eləmiş olsun. Çox gözəl gündür, sağ olun. Xoşbəxt olsunlar. Çox sağ olun Süleyman müəllim, Allah razı olsun. İndi deyirəm, ağsaqqalımız oynasın ki, elimiz bolluq olsun. Elə deyilmi? Bir gözəl rəqs gəlsin, xahiş eləyirəm və hamılıqla rəqs edək. Var olun. İstədim soruşam bərbəri diyardan, Hər bir qohum gözəldir insan aləmində. Hər bir qohumun öz ləzzəti var, öz duzu var. Allah Teala heç bir qohumu bir-birindən ayrı salmasın. Bütün qohumlar arasında həmişə şirinlik olsun, can deyib can eşitmək olsun. Əlbəttə, əmilər, mamalar bu gün də daha çox sevinirlər. Çünki qardaş balasının toyunu görmək bu Allahın verdiyi bir paydır. Var olsun əmiləri, mamaları. Bu gözəl gündə kənddə olan əmiləri var, mamaları var. Vahid, İlham, Natiq, Nadir, Güllü maması kənddədirlər, salam dualarını göndərdilər, var olsunlar. Allah Teala onların körpələri üçün də bugündən qismət nəsib eyləsin. Və bu gözəl gündə əmiləri burada təmsil eləyən insanlar var. Vaqif əmisi var olsun, Rasim, Rafael, Elvin, Kamran, Asif, Namaz, Fərman, Alı, İlqar, Tengiz, Üzeyir, Ülfət, var olsun əmiləri. Mamalardan Nəzakət maması, Elmira, Qəmzə, Adilə, Şəfəq, Mehriban, İbadət və adlarını çəkə bilmədiyim özünü əmi, mama duyan hər bir nəfəri həyat yoldaşından birlikdə xahiş edirəm, buyursunlar, yaxına gəlsinlər. Baxsamıza gəldi bahar, yaşıl donun sərdi bahar. Gəl dedim, gəlmədi yar, gəlmədi yar. Baxsamıza gəldi bahar, yaşıl donun sərdi bahar. Gəl dedim, gəlmədi yar, gəlmədi yar. Gəl dedim, gəlmədi yar, gəlmədi yar. Məni yada salsana yar, ürəyimi yansana yar. Əmilər, əmilər. Məni yada salsana yar, ürəyimi yansana yar. Acıram sevgilim, mehriban sevgilim, sirrini bilmədim, bilmədim yar. Acıram sevgilim, mehriban sevgilim, sirrini bilmədim, bilmədim yar. Sirrini bilmədim, bilmədim yar. Sirrini bilmədim, bilmədim yar. Sağ ol İbrahim, yaşa qardaş. Mən burada bir neçə əmilərin adını çəkdim. Xahiş edirəm, əmilər, mamalar, fəal olaq, buyurun yaxına gəlin. Bugün sizin gününüzdür. Buyurun yaxına gəlin. Əmilər, mamalar, hər birinizi xoş gördük. Gözləriniz aydın olsun. Hər birinizlə belə gözəl şad günlərdə görüşək. Allah sizləri var eləsin. Subay balalarınıza da bu gündən qisməti nəsib eyləsin. Buyur, Vaqif müəllim, sizdən başlayaq. Əziz balalar, gözəl gənclərimiz, Sərxan, o gözəl nişanlığına bərabər, bugünkü gözəl günlə əlaqədar olaraq səni təbrik edirəm. Xoşbəxt olasan qadan alım. Onunla da əlavə hər iki tərəfdən nənə babaları göz aydınlığı verirəm. Nəvələri xoşbəxt olmuş olsun. Elə də Rafiqə, Nüranəyə və mehman qardaşıma, Şəlalə baca gözünüz aydın olsun istəyirəm. Allah Teala'dan xoşbəxtlik, ailə səadəti arzu edirəm. Hər iki gəncimizə Allah xoşbəxt eləsin bir daha. Mən də bütün təbriklərə qoşuram. Oqtay müəllim, mən burada həqiqi yad adam yoxdur. Dayı qızı, xala oğlu, əmi oğlu, o birisi xala qızı. 4 в одном, ha, 4 в одном, yəni Nəcəb Səndaldır. Deyirlər ki, burada öz loxmamız deyir, öz cəmimizə küsün. Elədir, bu gənclərə, gəncləri təbrik edirəm, mübarək olsun. Bir-birini sevsinlər, bir-birinə qulaq assınlar, bir-birini başa düşsünlər. Ata-anasının da üzlərini ağ eləmiş olsun. Xalam oğlu, təbriklər. Kənddə də Gülsənəm xalamı, gözün aydın deyirəm, mübarək olsun. Qoşa qarşısında. Rafiq təbrik eləyirəm, birinci gəncləri təbrik eləyirəm. Allah xoşbəxt eləsin, mübarək olsun. Əziz qardaşlar və bacılar, hamınız xoş gəlmişsiniz. Belə günlər hamımızın ailənizdə qismət olsun. Gəncləri təbrik edirəm. Allah xoşbəxt eləsin. Allah ürəyiniz canım versin. Ay qudalar, hər iki qudaları təbrik edirəm. Bir xalam oldu, bir əmmim oldu. Namaz qardaş demişkən, istir vazmam bizdə. O tərəfdə bizim, bu tərəfdə bizim. Hər iki tərəfin gözü aydın olsun, ya Rabbim. Ürəkləri istəyən kimi Allah Taala bunları xoşbəxt eləsin, bunların balalarına baxsınlar, fəxrləsinlər. Sağ olun, var olun. Sağ ol, Rafiq qardaş. Allah xoşbəxt eləsin. Hər iki tərəfə bu toy xeyir versin, xoşbəxtlik olsun, sizlər bir evlənəsiniz. Qoşa qarsınlar. Rafiq qardaş, mübarək olsun deyirəm, gözünüz aydın olsun. Qardaş ola da göz aydınlığı, bacımıza da yenə mübarək olsun deyirəm. Sağ olun. Hər ikisinə də uzun ömür, can sağlığı, xoşbəxt olsunlar. Bu iki gəncə xoşbəxtlik arzulayıram. Böyüklərinin sözünə baxanlardan olsunlar. Allah mübarək eləsin, qoşa qarsınlar. Babək oğlumun da bu gün ad günüdür, adınla yaşasın. Yeni ad günü düşərli olsun. Yekə kişi ol dədəm, Allah Taala sağ bugünkü gündən də qismət eləsin, ay dedim. Təbrik eləyirəm, qoşa qarsınlar. Təbrik edirəm mamoğlu. İnşallah nəvələrinin də toy gününü, xoşbəxt gününü görməyə Allah Taala nəsib eləsin. Sağ olun. Sağ ol Rafiq, Nurayna bacı. Allah hər iki tərəfin gözü aydın olsun. Allah xoşbəxt eləsin. Sağ ol Sərxan, Fidan bacı. İndi yaşla əlaqədar mənə həm yazdırsalar da mən sizin qardaşınızam. Allah canınızı sağ eləsin. Allah xoşbəxt eləsin. Çox sağ olun, var olun əmilər, mamalar. Bu gözəl rəqs sizin şərəfinizədir. Buyurun, meydan sizinkidir. Ana yurdum qabar, kaybolsadır kararım. Sevirəm ayrıfət el obanı, kar olsun da. Ana yurdum qabar, ana yurdum qabar. Uzak uzak yerden ellerim ozana kaldı. Garip garip bakıram, yollar yüzüme dayandı. Uzak uzak yerden ellerim uzana kaldı. Garip garip bakıram, yollar yüzüme dayandı. Kaybolsadır kararım, sevirəm el obanı, kar olsun da. Ana yurdum qabar, kaybolsadır kararım. Həyat bir gündür, o da bugündür. Həyat bir gündür, o da bugündür. Kaybolsadır kararım, sevirəm el obanı, kar olsun da. Qədərin olmayacaq. Hamının sevdiyi var, məni sevsən nə olar? Öləcəm sevgili yar, xəbərin olmayacaq. Eşidiyin nazlı qəmər, məni sevsən sən əgər, bilirəm zərrə qədər xəbərin olmayacaq. Hamının sevdiyi var, məni sevsən nə olar? Öləcəm sevgili yar, xəbərin olmayacaq. Eşidiyin nazlı qəmər, məni sevsən sən əgər, bilirəm zərrə qədər qədərin olmayacaq. Hamının sevdiyi var, məni sevsən nə olar? Öləcəm sevgili yar, xəbərin olmayacaq. Ay sağ olun. Ha, Vaqif həmsin, Vaqif kişinin hədiyyəsi var. Allah payını çox eləsin, Allah canını sağ eləsin. Təqdim edən Vaqif qardaşımın hədiyyəsini İtalyanski padarak brilliant qaçdı. Allah əvəzini versin. Çox sağ olsun hədiyyəyə görə. Var olsun Vaqif qardaşımız. Qazancınız çox olsun Vaqif müəllim. Allah razı olsun. Çox hörmətli qardaşlar, və qeyd elədiyimiz kimi bu gecəmiz çox rəngarəng bir toy keçəcək. Ona görə də söz verilir. Bizim Nailə xanım burada da Allah var eləsin. Nailə xanımın ifasında bir gözəl mahnı gəlir. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla oğlana. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla oğlana. Gedək oynayan bir göyə qalxsın sevincimi, olmuşur iki gəncimi. Gözünüz aydın, gözünüz aydın, olmuşur iki gəncimi. Gözünüz aydın, gözünüz aydın, gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla oğlana. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla oğlana. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu kamil qalmasın. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu kamil qalmasın. Yarmasız salası, özün artan balası. Yarvarsız salası, özün artan balası. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu kamil qalmasın. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu kamil qalmasın. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla oğlana. aydın, gözünüz aydın. Təbrik deyir gələn qonaqlar, gözünüz aydın, gözünüz aydın. Yandı gedək, oynayaq bir, göyə qalxsın sevincimiz. Yandı gedək, oynayaq bir, göyə qalxsın sevincimiz. Ağlaşır iki gəncimiz, gözünüz aydın, gözünüz aydın. Ağlaşır iki gəncimiz, gözünüz aydın, gözünüz aydın. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla olana. Gözünüz aydın olsun ata ayana, siz verin xeyir dua qızla olana. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu komik qalmasın. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu komik qalmasın. Yar varsız salası, özün artan balası. Yar varsız salası, özün artan balası. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Gəlsin rəqs eyləsin, həmə bizi dayılsın. Əl çalın, əl çalın, əl çalın bəy oynasın, yetirsin murada, arzu kamil qalmaz. Əl çalın,